Salam değerli izleyicilerim, hər birinizi dadlı mətbəximdə xoş gördük. Bugün mən sizler için quz ətindən kebab hazırlayıram. Bizə lazımdır quz əti. Gördüyünüz kimi mənətlərimizi doğramışam. Beləcə antrikot hissələrini çalışım, quz ətini yumuyum. Əti yuduqda ətin dadı olmur. Biz özümüz quzunu kəsmişik və indi duzluyuruq. Duzumuzu səpirik. Üzərinə qara istiyotumuzu əlavə edirik. Yaxşıca duzu canına yeridirik. Qayda ilə bütün ətlərimizi şişə taxırıq. İndi də gördüyünüz kimi manqalımızı hazırlayırıq. İndi kebablarımızı manqala yığırıq. Gördüyünüz kimi pomidorlarımızı da şişə çəkmişik. Pomidorlu kebab çox gözəl olur. İndi də kebablarımızın üzərinə duzlu su çiləyirik. Duzlu suyu səpməkdə məqsəd odur ki, köz alışır və əti yandırır. Duzlu su yanmağa qoymur. İndi isə kebabımız üçün soğan, cəfəri və reyhanı doğruyuruq. Soğanlarımızı yarıma şəklində doğruyuruq. Soğanlarımızı doğradıq. İndi də reyhanlarımızı doğrayırıq. Reyhan, cəfəri, soğan kebaba xüsusi dad verir. Hər kəsə bu qayda ilə hazırlamağı məsləhət görürük. İndi də cəfərlərimizi doğruyuruq. Gördüyünüz kimi cəfərini soğan üzərinə əlavə etdi. İndi də doğradığımız reyhan əlavə edirik. Və qarışdırırıq. Duz vurmuruq ki, göyərtilərimiz ölməsin. Beləcə qarışdırırıq. Quzu kebabının əsl ləzzəti onun soğanında, cəfərində, reyhanındadır. Beləcə hazır. Gördüyünüz kimi artıq kebablarımızın bir üzü qızarıb. İndi gözləyirik digər üzü qızarsın və kebablarımız hazırdır. Quz əti olduğu üçün çox tez bişir. Qurutmağa ehtiyac yoxdur. İndi də kebablarımızı qazana çəkirik. Gördüyünüz kimi çox gözəl şəkildə bişib. Yupyumuşaq pambıq kimi kebablarımız alındı. Kebablarımız hazırdır. İndi üzərinə soğanımızı, reyhanı və cəfərli qarışımızı əlavə edirik. Gördüyünüz kimi artıq kebablarımız hazırdır. Bugünlük bu qədər. Kanalımıza abunə olmağı, videolarımızı sonuna qədər baxmağı unutmayın. Hələlik.